Hörmətli izləyicilərimiz, Yeni Bakı yaşayış kompleksində 3 otağa düzəlmiş, zövqlə təmir edilmiş super təmirli mənzilimiz satışa çıxmışdı. Mənzillə sizə tanış edirəm. Sanitar qovşaq. Mənzilin kiçik yataq otağıdır. Bir yataq otağı da buradadır. Kondisioner yerləri qoyulmuşdur. Mənzilin zalıdır. Mətbəx, mətbəxdə mətbəx mebeli quraşdırılmışdır. Sahəsi 64 kvadratdır. Kombi aparatı qoyulub. Pol parketdir.